vaxtınız xeyir, mən Leyla Səməndər. Aprelin 8-inə olan hava proqnozunu təqdim edirəm. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi yerlərdə çiskinli olacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Cənub-şərq küləyi günün ikinci yarısında mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 8-11, gündüz 16-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət isə 65-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir havanın yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çıxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Axşam əksər rayonlarda yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə ara bir duman olacaq. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 6-11, gündüz 17-22 dərəcə isti. Dağlarda gecə 3 dərəcə, şaxtadan 2 dərəcəyə dək isti. Gündüz 3-8 dərəcə isti olacaq. Misiya TV-də hava proqnozunu izlədiniz. Hava şəraitindən asılı olmayaraq əhval-ruhiyyənizin hər zaman xoş keçməsi diləyilə. Sağlıqla qalın.